Aks yəqin ki, Power BI təlimləri ilə maraqlananda tez-tez qarşınıza çıxır və yaxud da iş elanlarında tez-tez qarşınıza çıxır. Data Analysis Expressions açıqlaması belədir. Əvvəllər və indi də Excel-in daxilində və hazırda Power BI-nin daxilində və digər bir neçə alət var ki, onun daxilində istifadə edə biləcəyiniz sorğu dilidir. Aks dediyimiz kimi Power BI kontekstində yanaşanda siz məlumatı əldə edirsiniz, daha sonra təmizləyirsiniz və modeli yükləyirsiniz. Model daxilində yeni sütunlar, yeni cədvəllər, yeni hesablamalar yaradarkən DAX dilindən istifadə edirsiniz. Və DAX dilində məsələn SUM, SUMX, Calculate kimi formulalar var ki, gündəlik həyatda daha çox istifadə olunur. DAX-ı bilməniz sizin Power BI üzrə olan bilik səviyyənizi daha da belə yuxarı qaldırmış olacaq. Çünki siz artıq o mövcud həllərlə yanaşı daha irəli səviyyə həllər yaratma qabiliyyətinə malik olacaqsınız.